Bugünkü videomu Azərbaycanın ən qüdrətli aktyorlarından birinə həsr etmişəm. O insan nəinki özü, hətta onun qəbri də artıq unudulmaq üzrədir. O, Azərbaycan teatrının ən kasıb aktyoru hesabından Hamlet Qurbanovdur. Bugün sizə Hamlet Qurbanov haqqında danışacağım. Və onun gördüyünüz kimi baxımsız, sahipsiz, tənha məzarını göstərəcəm. Məzarın baxımsız olmağını deməyə də haqqım çatır. Çünki gördüyünüz kimi artıq bu tənhalığa daşlar da dözmür. Qırılıb tökülür yerə. Baxın. Daşlardan əlavə artıq bu ağac budaqları da sanki Hamlet Qurbanova sığınır. Bunun nə olduğunu isə elə baxın. Məzar haqqında söhbətimin gedişatında sizə məlumat verəcəm. Yəni, məzarın niyə belə baxımsız olmağı haqqında. İndi isə istəyirəm Hamlet Qurbanovun yaşadığı, keçdiyi o deməli, ömür yoluna qısa da olsa bir nəzər salım. Hamlet Qurbanov 1938-ci ildə Bakıda anadan olub. Onun atası dövrünün tanınmış aktyoru Ağadadaş Qurbanov, anası isə opera müğənnisi Gülxar Həsənova idi. Ağadadaş Qurbanovla Gülxar Həsənova 1937-ci ildə ailə qururlar və 1938-ci ildə onların Hamlet adlı övladları dünyaya gəlir. Amma bu ailə çox uzun sürmür. 1942-ci ildə Ağadadaş Qurbanovla Gülxar Həsənova boşanırlar. Yəni bu boşanma tarixçəsi haqqında çox yazılıb, çox danışılıb. Mən bunu bu barədə bu söhbət edib vaxtınızı almaq istəmirəm. Yəni ailə dağılır və Hamlet Qurbanov uşaq yaşlarından atasız qalır və o anası ilə yaşamağa başlayır. Ağadadaş Qurbanov ondan sonra başqa bir qadınla ailə qurur və bu evlilikdən onun iki qızı Firəngiz və Gülşən Qurbanovalar dünyaya gəlir. Amma Gülxar xanım isə ömrünün sonuna qədər ərə getmir və o bütün həyatını öz oğluna həsr edir. Hamlet Qurbanova. Hamlet Qurbanov 1961-ci ildə teatr institutunu bitirir və ondan sonra onun təyinatını Akademik Milli Dram Teatrına verirlər. Və o ömrünün sonuna qədər bu teatrda xidmət göstərib. Ağadadaş Qurbanov dünyasını dəyişəndə Hamlet Moskvaya oxumağa gedirdi. Yəni, onun atasının ölümündən xəbəri olmur. Və bundan başqa da gəzən söhbətə, şayələrə görə o atası ilə həmin o illərdə küsülü olub. Yəni, atası ölənə qədər, mən bildiyim qədər Hamlet Qurbanov onunla danışmayıb, küsülü olub. Bu küsülünün səbəbini mən bilmirəm, nədən yaranıb. Ola bilsin ki, bu küsülülükdə, yəni Hamletin atası ilə görüşməməyində onun anası Gülxar xanımın rolu olub. Gülxar xanım icazə verməyib atası ilə Hamleti görüşməyə. Yəni Hamletin ata bir ögey bacıları da, yəni onlar uşaq olarkən yeni yetmə çağlarına, yəni ağılları kəsənə qədər onlar da bir-birilərə görüşməyib. Yəni bu görüşməmənin səbəbi də mən çox güman ki, Gülxar xanım da görürəm. Yəni Gülxar xanım istəməyib Hamlet nə atası ilə, nə də onun ögey bacıları ilə ünsiyyətdə olsun. Hamlet Qurbanovun məzar daşının üzərində atasının adının yazılmaması heç də təsadüfi deyildi. Hamlet Qurbanov lap belə gənclik dövründən çox qapalı insan olub. O həm də ruhən tənha idi. Yəni, o heç kimlə ünsiyyət qurmurdu. Hətta teatrın özündə belə sənət yoldaşları ilə o qədər də qaynayıb qarışmırdı, deyib gülmürdü. Yəni, o tənha insan idi. Bilirsiniz, biri var təklik, biri də var tənhalıq. Tənhalıq odur ki,
sənin ətrafında çoxlu insanlar, dostların, tanışların, qohumların, yaxınların, amma sən özünü onların arasında görə bilmirsən. Bax, budur tənhalıq. Hamlet Qurbanov da belə insanlardan idi. O tənha idi. Elə tənha da dünyasını dəyişdi. Şəxsi həyatına gəldikdə isə Hamlet bir dəfə ailə qurur, o Cəmilə adlı qadınla öz həyatını qurur və bu evlilikdən onların Səlim adlı evladları dünyaya gəlir. Amma bu evlilik ömrü uzun çəkmir. Bir müddətdən sonra Hamlet Qurbanov Cəmilə xanımdan boşanır və Cəmilə xanım oğlunu da götürərək başqa ünvana gedir, Hamlet isə öz anası ilə yaşamağa davam edir. Hamletin ailəsinin dağılmağında da o zamanlar Gülxar xanımı günahlandırdılar. Bilirsiniz, Gülxar xanım Hamleti o qədər çox istəyirdi ki, hətta onu qısqanırdı, başqa qadına qısqanırdı. O istəmirdi ki, Hamlet evə gələndə onun qarşısına başqa bir qadın yemək, çay, su qoysun. Onun bütün bu xidmətlərini Gülxar xanım çəkirdi. Ona görə də mən belə başa düşürəm ki, Hamlet Qurbanovun ailəsinin dağılmağında Gülxar xanımın rolu var. O yeganə övladını yalnız öz qanadının altında saxlamaq istəyirdi. Və ölənə qədər də Hamletin qulluğunda dayandı. Ölənə qədər Hamleti hamıdan qorudu. Daha doğrusu desək ki, Hamleti bir tənhalığa sürüklədi. Və Hamlet də elə Cəmilə xanımdan boşanır, ondan sonra heç vaxt ailə qurmur. Gülxar xanım ona görə Hamleti qısqanırdı ki, o yeganə övladı idi. Yəni, Hamletdən başqa onun heç kimi yox idi. Hamlet Qurbanovun canlandırdığı qəhrəmanlar da sanki özü kimi aciz idilər. Təkcə teatrda deyil, o Azərbaycan kinosunda da özünə məxsus rollar canlandırıb. Onlardan bir ailəlik bağ evində qulam, anlamaq istəyirəm də Fazil, babamın babasının babasında kalxoz sədri, bağ mövsümündə Səttar, cazibə qüvvəsi kino almanaxında Rizvan, cin mikrorayonda Dəmirov, Dədə Qorqudda Qıpçaq Məlik, ötən ilin son gecəsində Süleyman, Sevildə Əbdüləli bəy, Müqəddəs Oda Yanaranda Sadıq, Ürək Ürəkdə Məmmədov, Yaramazda Fotoqraf, O Dünyadan Salamda Mirbağır Ağa və s. Yəni bu onun Azərbaycan kinosunda yaratdığı insan surətləridir. Bundan əlavə televiziya tamaşalarında da o özünə məxsus obrazlar yaradıb, canlandırıb. Onlardan Ata Evləri ailəsində Sadıqov, Evləri Köndələn Yarda Tahir Mahirov, Günahsız Abdullada Hakim, Mənim Günahımda Tahir, Ömrün Yollarında Çingiz, Topal Teymurda İldırım Bəyazid, Yollar Görüşəndə Müəllif, Mehmanxana Sahibəsində Qraf və s. və başqa. Onu da qeyd edim ki, Yollar Görüşəndə tamaşasında onun anası Gülxar xanım da Hökmə rolunu canlandırıb. Yəni, o ikisi də eyni tamaşada rol alıblar. Yəni, bu adını sadaladığım bu rollar bir qismidir. Yəni, onun oynadığı həm kinoda, həm teatrda o bir qismini mən adını sadaladığım çoxdur onun. Yəni, obrazları çoxdur. Teatrda isə müxtəlif tamaşalarda bənzərsiz obrazlar yaradıb. Dram teatrının səhnəsində uzun illər, yəni ömrünün sonuna qədər bu teatrda çalışıb və bir-birindən bənzərsiz gözəl insan surətlərini canlandırıb. Səhnədə canlandırdığı rollara görə 1982-ci ildə ona əməkdar artist adı verilir. Amma bundan sonra neçə dəfə Dram teatrının rəhbərliyi tərəfindən təqdimat göndərilir ki, Hamlet Qurbanova xalq artist adı verilsin, amma o təqdimat yuxarıya gedib çatmır. Onu hardasa Hamlet Qurbanovun adının üzərindən xətt çəkirlər və ona xalq artist adı verilmir. Baxmayaraq ki, Hamlet Qurbanov bu ada layiq idi. Amma ömrünün sonuna qədər elə əməkdar artist kimi də dünyasını dəyişir. Televiziya tamaşalarından söz düşmüşkən,
Hamlet Qurbanovun həyatında baş verən ən kədərli xatirələrdən birini sizinlə bölüşmək istəyirəm. Hamınızın tanıdığı göz həkimi, məşhur göz həkimi tamaşasında Hamlet Qurbanov Professor Ivanov rolunda çəkilirdi. Artıq bir neçə səhnədə çəkilmişdi. Tamaşanın da rejissoru Lütfi Məmmədbəyov idi. Günlərin birində Hamlet çəkiliş pavilyonuna gəlir və görür ki, heç kim ona, nəsə heç kim də onunla marıqlanmır da və istəyir ki, gedir, geçsin qrim otağına, paltarını giyinsin, qrim olunsun. Yenə görür ki, ona əhəmiyyət verən yoxdur, yəni çəkiliş heyətindən. Və nəhayət ikinci rejissora yaxınlaşır, soruşur ki, nə məsələdir? Bugün mənim səhnəm çəkilir də, yəni mən gəlmişəm çəkilişə. Ona bildirirlər ki, sən artıq Ivanov rolundan çıxarılmısan. Yəni sən bu tamaşada artıq yoxsan. Ona görə də yəni geyinib paltarını evə gedə bilərsən. Və Hamlet Qurbanovu Ivanov rolundan çıxarırlar, onun əvəzinə Rafiq Əzimovu çəkirlər. Siz həmin tamaşada Rafiq Əzimovu görürsünüz. Amma orada Hamlet Qurbanov çəkilməli idi. Bundan sonra Hamlet çəkilir bir kənara və oturur, uşaq kimi ağlayır. Bəziləri deyirlər ki, Hamlet Qurbanov ölümünə yaxın vəsiyyət edir ki, onun atasının yanında dəfn etsinlər. Bu mənim fikrimcə inandırıcı görünmür. Çünki Hamlet Qurbanov özü də bilirdi ki, o əməkdar artist rütbəsini daşıyır. Yəni onu birinci Fəxri Xiyabanda dəfn etməyəcəklər. Yəni bu mümkün deyil. Yəni birinci Fəxri Xiyabanda dəfn olması üçün mütləq xalq artist adı almalı idi o. Amma bu adı ala bilmir. Ona görə də Hamlet Qurbanovun yəni belə bir vəsiyyət etməsini mən şübhə altına alıram. Yəni ki, inanmıram ki, Hamlet Qurbanov belə bir vəsiyyət etsin ki, onu atasının yanında dəfn etsinlər. Və o bilirdi ki, ona orada mümkün deyil onun orada dəfn olunması. Mənə elə gəlir ki, bunu Gülxar xanım özündən yəni bunu demişdi ki, bəlkə də o Gülxar xanım bugünkü vəziyyəti elə o vaxtdan hiss edirdi. Yəni ona görə istəyirdi ki, Hamlet Qurbanov atasının yanında, yəni Fəxri Xiyabanda dəfn olunsun. Heç olmasa onun məzarı dövlətin nəzarətində olsun. Yəni vaxtaşırı oranı təmizləsinlər, səliqəsinə, səhmanına baxsınlar. Ona görə ola bilsin ki, yəni bu mənim fikrimdir. Gülxar Həsənova belə bir yəni söz buraxır ki, Hamletin belə bir vəsiyyəti var ki, onu atasının yanında dəfn eləsinlər. O da mən bildiyim qədər qəbrə görədir, yəni qəbrin təmiz olmasına görə. Çünki Gülxar xanım da artıq yaşlı idi, yəni ondan sonra 10 il yaşayır, yəni 2005-ci ildə səhv etmirəmsə Gülxar xanım dünyasını dəyişir. Yəni o anası dünyalar qədər sevdiyi oğlunun bugünkü gününü hiss etmişdi əvvəldən və bilirdi ki, o da dünyasını dəyişəndən sonra Hamletin məzarı belə baxımsız olacaq. Hamlet Qurbanovun ölümünə gəldikdə isə o xərçəng xəstəliyinə tutulur. Yəni ona mədə xərçəngi diaqnozu qoyurlar. Uzun müddət müalicə alır və ömrünün son illərini, son günlərini, daha doğrusu son aylarını 5 nömrəli xəstəxanada keçirib, yəni orada müalicə alırdı. Amma anasının orta nəslin insanların yadına gələr. Anası Gülxar Həsənova televiziyaya çıxdı və yalvarırdı ki, onun oğlunun müalicəsinə kömək etsinlər. Mən qeyd etdiyim kimi, çox kasıb ailə olublar. Yəni, həddindən artıq kasıb olublar. Yəni, o müalicəni etməyə Gülxar xanımın, nə də ki, Hamlet Qurbanovun maddi imkanı çatmırdı. Ona görə də anası çıxdı efirə, ağlayaraq yalvardı ki, imkanlı şəxslər onun oğluna kömək etsin. Yəni, onun müalicəsi üçün bir vəsait ayırsınlar. Təəssüf ki, onun səsini eşidən olmadı. Və o, oğlu, dünyalar qədər sevdiyi oğlu onun gözlərinin qarşısında məhv oldu, getdi. Hamlet Qurbanov sonuncu müsahibəsini diktor Hicran Hüseynova verib. Hicran Hüseynov onun müalicə alındığı xəstəxanaya gedir və yəqin ki, bir çox insanlar o kadrları görüb. Yəni orada Hamlet Qurbanov hansı vəziyyətə düşmüşdü? Yəni o cür Hamlet Qurbanov biraz kök olub. Həm də biraz boyu da normal boyu olub. Yəni amma o boyda insan
xəstəliyin qarşısında əriyərək yumağa dönmüşdü. Yəni o kadrları görürsünüz. Yəni mən istəmirəm o kadrları bir daha göstərim. Çünki çox bərbad bir vəziyyətə düşmüşdü bu insan. Yəni xəstəlik onu elə bir hala salmışdı ki, o dəhşətli mənzərə idi. Yəni onu mən yəni o dövrdə də onu göstərməyin qarşısını göstərməyin düzgün hesab etmirdim. Yəni bəlkə də anası Hicran Hüseynovdan təkid edib ki, xahiş edib ki, onun müsahibə alsınlar və onun video çəkib göstərsinlər. Bəlkə onu bu vəziyyətdə görənlər yazığı gəlib köməkliyə edərlər. Amma təəssüf ki, Amnet Qurbanova kömək edən olmur. Və o 1995-ci il soyuq payız fəslində, noyabr ayında 57 yaşında dünyasını dəyişir. Və onu burada, köhnə qəbirsanlıqda dəfin edirlər. Onları tanıyan yaxınları bildirirlər ki, Gülxar xanım hər gün demək olar ki, bura gəlib oğlunu ziyarət edirdi, onunla danışırdı, dərdləşirdi. Hamletin ölümündən sonra Gülxar xanım tamamilə tək qaldı, tənha qaldı. Amma baxmayaraq, tək yaşayırdı. 10 il Hamletdən sonra ömür sürdü. Baxın, burada yazılar pozulub. Gülxar xanım həm də o opera müğənnisi olmağından yanaşı, həm də o şeirlər yazırdı, bayatlar yazırdı. Və burada Hamlet oğluna aid bir bayatı yazıb. Mən onu indi səsləndirəcəm. Hamlet deyib ağlaram, başıma qara bağlaram. Balamı tapmayanda mən kimi haraylaram. Bəxti qara Gülxar. Hamlet Qurbanovun məzarına gəldikdə isə öz fikrimi bildirəcəm. Çox güman ki, bu məzarı, yəni bu gördüyünüz bu yeri Gülxar xanım düzəltdirməyib. Çünki Gülxar xanım yenə də qeyd edirəm, o çox kasıb insan olub. Yəni onun maddi imkanı çatmazdı buranı belə düzəltdirməyə. Çox güman ki, buranı başqa bir insan, hansısa bir xeyriyyətçi bir insan düzəltdirib. Sinə daşının üzərində gördüyünüz kimi Həmid Abbas bir şeir həsr edib Hamlet Qurbanova. Burada yəqin ki, sonradan baxımsızlıqdan baxın, artıq mərmərin üzərində mamır əmələ gəlib. Gördüyünüz kimi daş düşüb yerə, yerdəki daş, mərmər. O da düşüb, amma yoxdur. Heç qırığı da yoxdur. Bunlar da görürsünüz, baxın. Bunlar da artıq tökülüb yerə dağılıblar. Bax, bura. Bura da uçub. Düzəldən yoxdur. Mən bildiyim qədər onun oğlu Səlim Azərbaycanda yaşamır. Başqa bir şəhərdə, başqa bir ölkədə yaşayır. Ümid edirəm ki, yəni inanıram ki, o Bakıda olanda gəlir atasını ziyarət edir. Amma gördüyünüz kimi bura... Yəni, çoxdandır ziyarət olunmur desəm, yanılmaram. Baxın, artıq bura. Yəni, bir insanın əgər məzarı ziyarət olunsa, belə bir vəziyyətə düşməz. Məzarın daşı artıq aralanıb çatlayıb və oradan otlar bitib. Mən Hamlet Qurbanovun məzarı niyə bu vəziyyətdədir sualını verirəm. Amma o sualın gedib çatacağı ünvanı tapa bilmirəm. Bilmirəm bu sual kimədir. Kimə ünvanlayım bu sualı ki, Hamlet Qurbanovun məzarı niyə belə baxımsız vəziyyətdədir. Əlbəttə ki, mən buranı gəlmişkən belə qoyub gedə bilmərəm. Buranı təmizləyəcəm. Bu daşları da indi mənim belə bir şəraitim yoxdur. Mən bu daşları ora sementlə yapışdırmağa mənim hal-hazırda əlimin altında belə bir şərait yoxdur. Amma yenə də buranı süpürəcəm, təmizləyəcəm.
və Hamlet Qurbanovun ruhunu bir dəqiqəlik, bir anlıq da olsa şad etmiş olacağım. Düşünürəm ki, yəni şad edəcəm onun ruhunu. Belə. Thank you.
Gördüyünüz kimi bizim görkəmli aktyorumuz Hamlet Qurbanovun məzarını, o bundan əvvəlki vəziyyəti gördünüz. İndi bacardığım qədər təmizlədim, yudum. Burada uçulmuş daşları öz yerinə bərpa elədim. Amma çox təəssüf ki, sement məhlul olmadığı üçün onları sadəcə belə düzdüm. Oradakı daş artıq dediyim kimi yoxdur, onu aparıblar. Bura çox güman ki, Gülxar xanım burada güllər əkirdi sevimli oğluna xatir. İndi nə Gülxar xanım var, nə də ki onun əkdiyi o güllər. Təmizlədim, bacardığım qədər əlimdən gələni elədim və düşünürəm ki, Hamlet Qurbanovun ruhu şad olar. Siz də baxmayaraq ki, qohumları deyilsiniz, amma siz də hər halda yolunuz köhnə qəbirstanlığa düşəndə mütləq Hamlet Qurbanovu ziyarət edin, ruhuna dua oxuyun və əgər bacarsanız, imkanınız olsa məzarına biraz əl gəzdirin, təmizləyin. Mən bacardığımı elədim. Hamlet Qurbanov haqqında bildiklerimi, onun hayatı hakkında bir kısa da olsa məlumat verdim size ve məzarını temizledim. Sadece bununla işimi bitmiş hesab etmirəm. Bugünlük, yani bugünlük olan Hamlet Qurbanova olan o xidmətin bugünlük başa çatır. Allah sənə rəhmət eləsin, Hamlet. Hamlet müəllim. Allah sənin ruhunu şad eləsin. Həm sənin, həm də anan Gülxar xanımın.